Salam dəyərli izləyicilərimiz, xoş gəltdiniz hər birinizə. Bu gün sizlərə Masazır qəsəbəsində mərkəzi yoldan 600 metr məsafədə üç otaqlı həyət evi ilə mən sizi tanış edirəm. 2 sot torpaq sahəsində inşa edilibdir. Belə bir xarici görünüşə malikdir, kürsülüdür, altadaş kürsü üzərində inşa edilib. Əlimizin sol tərəfindən, sağ tərəfindən, arxa hissəsindən rahat şəkildə keçmək mümkündür. Fasadı tarsovka emussiyadır dəşəməsi gördüyünüz kimi tamət daşlar döşəmədir. Bu hissədən də gördüyünüz kimi rahat şəkildə keçmək mümkündür. Evimizin sağ tərəfinə, arx tərəfinə və ön tərəfinə. Bura isə zirzəmolların hissədir. Dörd bir tərəf qoşa hörgüdür. Onu da nəzərinizə çatdırım. Gördüyünüz kimi dəyərli izləyicilərimiz, bura zirzəmolların hissəsidir. Hətta rahatlıqla 3 avtomobil rahat şəkildə daxil ola bilər. Həyatın işıqlandırılmasına gedə quraşdırılıbdır. Şəbəkə pəncərələrdir. Kombi xətləri çəkilib bu hissədə quraşdırılacaq, dəyərli izləyicilərimiz. Mərkəzi kanalizasiya sistemi tropuna qədər mövcuddur. Su xətti, bütün kommunikasiya xətləri hamısı mövcuddur. Sənəd qoptada bir başlanaterial qaydada alıq-satqı olacaq. Gördünüz ki, püləkəndə dəyərli izləyicilərimiz ağlaydaşla üzlənmədir vaxtı təmir edən evimizin səhsində mən sizə yaxından tanış edim. Ümumi kvadratı 100 kvadratdır, dəyərlilər izləyicilərimiz. Geniş belə bir dəhliz mövcuddur. Burda gördüyünüz kimi kom xətlərinə qədər çəkilir, elektrik xətləri. Burada yığılıbdır. Döşəməsi laminat döşəmədir. Dəhliz yeterincə genişdir. Burdan da çəkib sizə təqdim edim. Geniş belə bir dəhliz var. Bu hissədə yerləşir bizim geniş belə bir qonaq otağımız qonaq otağının süiti 35-30 kvadratdır. Yaxındır. Divar kağızlarına qədər bahalı zövqlü divar kağızıdır. Qapısı ağ-bəyaz qapıdır. TV, internetnə qədər hamısı çəkilibdir. Gördüyünüz kimi evə belə bir şəffaf pəncərə quraşdırılıbdır. Burdan da mən sizə göstərəm ki, dəyilli səslə qoşa hörgüdür. Qonaq otağı yetərincə genişdir. Ümumi otaqlar kvadratı Hə, bir şey. Ölçüləri yetərincə genişdir. Bura isə evimizin geniş birlə bir mətbəxi. Pəncərəsi öz həyətinə baxır. Günəş işığı yetərincə mətbəxə düşür. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, geniş birlə bir mətbəx mövcuddur. Burada da gördüyünüz kimi, bütün kommunikasiya xətləri hamısı çəkilibdir. Proyemiz bir yataq otağıdır. Yataq otağı da yetərincə genişdir. 15-20 kvadratı yaxındır və sonuncu yataq otağımız. Bu otaqda gördüyünüz kimi dəyərlidir dəzərlə qoşa hürgüdür. Evimizin arxasına rahat çəkilib keçmək mümkündür. Pəncərəsi öz həyətinə baxır. Gördüyünüz kimi. Bura sonda olaraq xaman salon otağıdır. Hazır kirayə şəhər evdir. Dəyərlilər izləyicilərimiz, evimizin qiyməti 60.000 manat tə satışa çıxarılıb. Real müştərilərimizə endirim olunacaq. Bir daha nəzərə çaxtdım ki, 169 nömrəli avtobus xəttinin yaxınlığı, mərkəzə 600 metr məsafədə yerləşir. Sənəd qutçadır, birbaşa material qoyulduğu ağlısaq ki, olunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan mənzillərlə iknəminiz siz tanış ola biləsiniz evi olmayanlar da olurdu Allah təala belə gözəl evlər nəsib etsin